Salam dostlar, kanalımıza xoş geldiniz. Deməli, maşından keçmişik xaladenikə. Belə bir xaladenik gətiriblər. Bunu buraları bütün qırılıb. Burasında krisa yeyib. Bunu indi biz buralarını çıxardıb dəyişəcəyik. Ondan sonra baxacağıq. Və burada yerdə dəmirimiz var. Bu da bizim köməkçimiz. Deməli dostlar, bunu buradan bir tər belə dartdıq, çıxartdıq. İndi buna oxşar bir şey yığmaq lazım. Prosto bunun burası belə bir şeydir, bax. Əyridir ki, bu gəlir buradan. Belə bir şey keçir bunun arasına. Buradan bunun arasına keçir. Buradan da belə bir yer var, qulağı. Bu da bunun arasından buradan bunun altına keçməlidir. Bunun altına. Həm arasına keçməlidir, həm altına. Və bu tərəfdə də belə bərbad krisalar yemiş yerdir. Görək burasını fikirləşirik. Dəmirdən burası çürüyüb gedir. Görək nə eləyə bilirik. Deməli belə dostlar, belə bir şey düzəltdim. Belə xaladenik üçün. Burası belə əyri. Burası da ora keçən. Bu da elə ki, belə bir şeydir. Üstündə qalanı budur. Belə çıxartmışdıq oradan. Qoyacağıq yerinə. Deməli belə dostlar. Bura bu kantı düzəldib belə taxdım yerinə. Yəqin ki görürsünüz də burada. Nerjaveyka kantdır. Bunu da altından belə sıxıb inşallah belə svarkalayacağıq. Altına lent qoyacağıq bir dənə ki şey olmasın. Otursun. Burada petləsini vuracağıq. Bunu da belə təmizləyib şey eləmişik. Usileni verəcəyik ki şey olmasın. Bunu da Allah qoysa buradan belə bunun dalına bir dənə belə şatat edir. Bunun dalına bir dənə də dəmir şey eləyəcəyik. Sokat. Burada axırda list qoyacağıq. Bu da inşallah olacaq bunun üstündə belə səliqəli bir şey. Bu da bunun özündə olacaq belə bir görüntüdür. Sonra indi yuyub təmizləyərlər yəqin ki sonra özləri. Onu da biz eləmirik də. Bir də ki sizə yadımdan çıxdı deyim. Burada görürsünüz bu izi. Buradan bura bir dənə dəmir olub, o çürüyüb düşüb. Onun da əvəzində biz bura inşallah belə bir nerjaveyka dəmir qoyacağıq belə. Bu baş burada iki yerə də oturacaq. Bunu axırda qoyacağıq. Bunun arasından belə səliqəli otuzduracağıq. İndi onu da otuzdurum yerinə svarkalayıb göstərəcəm sizə. Deməli belə. Bunu da belə buradan belə svarkaladıq qəşəng. Oldu əla. Bunu inşallah oradan da çıxartmam, elə belə göstərirəm. Buradan belə svarkalamışıq. Qəşəng oturacaq üstünə. O svarkalanan qapıya heç bir aidiyyatı yoxdur. Çünki qapı qalır belə. Baxın, heç svarkaya dəymir də. Üstünə sıxılanda qəşəng məsafələri itir. Bunun altından sıxıb belə məsafələri itirəcəyik. Bunun indi altına bir şey bura tapıb qoyacağıq. Nəzi listdən zaddan gedək. Bunlardan gedən olsa bunlardan, yoxsa başqa şey fikirləşib. İndi bunun bu qırağına belə, buradan belə bir şey qoyub, çünki bunu çıxartacaq biz. Bütöv buradan svarka getməlidir. O da belə toçka alınmır. Ona görə də bunu çıxartmaq üçün gərək buralara eşib çıxardıq. O da ehtiyac yoxdur. Bunu buradan bir dənə list belə kəsib buradan üstünə qoyub əyəcəyik bunun içinə, şuruplayacağıq, olacaq yaxşı. Belə. Deməli, xaladenkin qapısını qoyduq yerinə. Buranı belə görmüşdünüz də videonun əvvəlində. Apışqa elədik. Bu alüminyumdandır. Alüminyumda şurupladıq buranı belə. İçərisi yenə həmən şey kimidir. Buranı ayağı svarkaladıq yerinə. Bu petləsini svarkaladıq. Arasını plastiki yandı. Bayaq svarka eləyəndə təzəsini qoyduq. Belə bir şeydir. Yəni, möhkəm svarkalamışıq, tərpələndi. Burasına bir dənə belə demişdim plankartadan. Buranı elədik. Buranı dəyişdik. Deməli, buranı spor dəyişdik. Buranı Təzə qoyduq. İndi bir dənə qalır buradan. Belə. O çürük yeri apşifka eləmək. Çürük yerləri belə apşifka eləyək. Bura kimi apşifka eləyək. Listimizi də kəsib qoymuşuq ora. Alüminium listi. O alüminium da deməli şeydəndir. O podvesnoy potolokdur. Asma tavan deyirlər də Azərbaycanda, podvesnoy potolokdandır. Onun bir listidir. Deməli belə dostlar. Bunu da yığdıq, qurtardıq. Bu ayaq burada oldu. Buradan deməli burası belə alındı. Alüminiumdur bu qırağa vurduqlarım. Bu dediyim, bayaq dediyim kimi bunlar alüminiumdur. Bu ayaq burada. Bunu öz setkasını qoyduq bura. Bunu belə çıxardıb baxmaq da olar. Burasını belə yığdıq. Bu tərəfə də həmçinin alüminiumdan vurduq. Qəşəng. Və belə səliqəli oldu. Qəşəng bura belə alındı. Burası bizim soyuducumuz açılır. Və bağlanır. Rahatçılıqla istifadə etmək olar. Bunu da bilməyənlər ki, yəni burası qopmuşdu da. Əvvəlində göstərmişdim sizə. Bu qopuq idi, bu qopuq idi, burası yox idi. Burada hələ salaq elədik bir dənə. Buradan da belə bir şey qoymuşuq, calaq eləmişik. Qalıb orada.